2021 yıl 1 fevral saat 00'dan itibaren ölkə ərazisində ictimai yaşayış obyektləri, eləcə də restoran, kafe və çay evləri və bu kimi digər məkanlarda müştərilərə saat 06:00-dan 00:00-dək yerində xidmətlər bərpa olunur. Bu barədə son xəbər nöqtəzə Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. Fəaliyyətinə icazə verilən iş və xidmət sahələrində pandemiya dövrü ilə əlaqədar Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarları ilə müəyyən edilmiş məhdudiyyət və tələblərə ciddi riayət olunmalıdır. Həmçinin 2021 il 1 fevral tarixindən tədris və təlim-tərbiyə prosesinin əyani formada təşkili sanitar-epidemioloji vəziyyətlə bağlı Azərbaycan Respublikasının Baş Dövlət Sanitariya Həkiminin və ya Səhiyyə Nazirliyinin Gigiyena və Epidemiologiya Mərkəzlərinin müvafiq rəyləri əsasında Təhsil Nazirliyinin qərarına əsasən təhsil pillələri və səviyyələri üzrə mərhələli şəkildə təmin ediləcək. Müəyyən edilib ki, Təhsil Nazirliyi tərəfindən bu qərarın birinci hissəsinə uyğun olaraq tədris və təlim-tərbiyə prosesinin əyani formada aparılmasının bərpası və ya dayandırılması barədə qərar qəbul edildiyi halda tabeliyində təhsil müəssisələri olan digər icra hakimiyyəti orqanları, dövlət mülkiyyətində olan və ya paylarının nəzarət zərfi dövlətə məxsus olan hüquqi şəxslər və özəl təhsil müəssisələrinin təsisçiləri də tabelikdə olan təhsil müəssisələrinə münasibətdə eyni qərarlar qəbul etməlidirlər. Xüsusi karantin rejimi dövründə təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkili Nazirlər Kabinetinin 2020 il 10 sentyabr tarixli 332 nömrəli qərarı ilə təsdiq edilmiş Xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasında fəaliyyət göstərən təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkilinin müvəqqəti qaydalarına uyğun tənzimlənir. Təhsil Nazirliyi bu qərardan irəli gələn digər məsələləri həll etməlidir. Tanınmış rusiyalı jurnalist və ictimai xadim Maksim Shevchenko Tatarstanın paytaxtı Qazan şəhərində Aleksey Navalny tərəfdarlarının icazəsiz aksiyası zamanı müvəqqəti saxlanılıb. Axar nöqtəsi xəbər verir ki, bu haqda Rusiyanın NTV kanalı məlumat yayıb. Hüquq mühafizə əməkdaşları sənədlərini yoxladıqdan sonra sərbəst buraxılıb. Qeyd edək ki, bugün Rusiyanın paytaxtı və digər iri şəhərlərdə etiraz aksiyaları keçirilib. 14 oktyabrda müharibəni dayandırmaq üçün imkan var idi. Axar nöqtəsi xəbər verir ki, bu barədə çiçəklənən Ermənistan fraksiyasından olan Ermənistan parlamentinin üzvü Nayra Zohrabyan Facebook səhifəsində yazıb. 14 oktyabrda müharibəni dayandırmaq üçün imkan var idi. 14 oktyabrda itkilərimizin sayı rəsmi məlumatlara görə 800-ü keçmirdi. Oktyabrın 14-də ikinci mərhələdə Qarabağın statusu məsələsini həll etmək imkanı da olmuşdu. Nikol Paşinyan da bu təklifi pis Lavrov planı hesab edərək rədd etdi. İndi Qarabağın 75%-ni itirdik. Minlərlə qurban, minlərlə itkin düşən, minlərlə əlil və minlərlə deportasiya olunanımız var. Qarabağın statusu məsələsi isə Artunyan Ovansinyanın söz ehtiyatından istifadə etsək, Əliyevin dediyi kimi görbəgör oldu. Bax belə deyə siyasətçi yazıb. Dağlıq Qarabağda sutka ərzində bütün təməz xətti boyunca atəşkəsə əməl edilib. Publika nöqtəsi xəbər verir ki, bu barədə Rusiya Federasiyası Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, sülh məramlar 27 məntəqədə gecə-gündüz müşahidə aparırlar. Bugün Ermənistandan Dağlıq Qarabağa 112, ümumilikdə isə 51.851 nəfər geri qaytarılıb. Humanitar mina təmizləmə mərkəzinin minalardan təmizlənməsi qrupları Dağlıq Qarabağ ərazisini minalardan təmizləməyə davam edirlər. Gün ərzində 39 hektar ərazi, 3 kilometr yol, 18 yaşayış binası təmizlənib, 47 partlayıcı obyekt aşkar edilərək məhv edilib. Bu günə kimi 859,3 hektar ərazi, 245,8 kilometr yol, 962 yaşayış binası, o cümlədən 27 sosial əhəmiyyətli obyekt partlamamış hərbi sursatlardan təmizlənib. 23,936 partlayıcı maddə aşkar edilərək zərərsizləşdirilib. Ölkənin siyasətini başa düşmək üçün gərək dəli olasan, ağlını itirəsən. Ağıllı düşünüb başa düşmək olmur. Benzinin qiyməti qalxdı, çünki dünyanın pulunu qazanan Sokar dövlətdən dotasiya alır. Azal dotasiya ilə yaşayır, amma milyardlarla dəyəri olan layihələr edir. 100 milyonlarla borc alır, xərcləyir. Milli Bank 450 milyona bir obyekt tikir, sadə işçilər də balaca əmək haqlarından fondlara pul köçürürlər. Nokamit.az cəbhə.info-ya istinadən xəbər verir ki, bunu Milli Cəbhə Partiyasının sədri deputat Razi Nurullayev qiymət artımına münasibətində deyib.
Suyun da qiyməti qalxdı, xalq bayram edir. Yəqin gələn ayda qazın qiyməti qalxar. Arxasınca da elektrikin qiymətini qaldırın. Ya da elə ictimai siyasi quruluşu dəyişib, keçək ya quldarlıq ya da feodalizmə. Məsələ bir dəfəlik həll edilsin. Onsuz da sosial xidmətlər Avropa qiymətidir. Əmək haqları, qazanc və güzəran isə Azərbaycan sayığı. Əlimizdən bir şey gəlmir, bir səsimiz var. Kimlərsə o ölkəni xaosa sürükləmək istəyir. Çünki bu templə qiymət bahalaşmasına heç Almaniyaya getməz deyə deputat narazılığını bildirib. Ukraynanın ATƏT-in Dağlıq Qarabağ missiyasındakı keçmiş nümayəndəsi diplomat Aleksandr Samaski hesab edir ki, Rusiya Federasiyası üçün Ermənistan-Rusiya münasibətlərinin inkişafının uzunmüddətli perspektivləri bugün təqdim edilə biləcəyi qədər müsbət deyil. Yeni Sabah Nöqtəsi xəbər verir ki, o bu barədə apostrofa müsahibəsində deyib. Bu mərhələdə İrəvanın xarici siyasət prioritetləri içərisində Moskvanın yerini tutacaq kimsə yoxdur. Lakin Ankara İrəvana onun imtina etməyəcəyi qədər əlverişli təkliflər verməyə müvəffəq olarsa, vəziyyət kəskin şəkildə dəyişə bilər. Bundan əlavə Samarski bildirib ki, Rusiya sülh məramlarının münaqişə bölgəsində yerləşdirilməsi nəticəsində Azərbaycan heç nə uduzmayıb, Rusiya isə ciddi uğur qazanmayıb. Məsələ bundadır ki, Bakı Rusiya Federasiyasının sülh məramlarının yerləşdirilməsində müəyyən bir qazanc əldə etdi. Bakı heç olmasa orta müddətdə erməni azlığın hüquqlarına riayət problemi ilə baş ağrısından qurtulur. Azərbaycan üçün başqa bir müsbət məqam isə Ermənistan ərazisindən keçən nəqliyyat rabitəsinin blokadadan çıxarılması ilə bağlı üstünlükləridir. Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qəndirə Paşayeva, Tərtər Şəhər Uşaq Musiqi Məktəbinin müəllimi olmuş Şəhid Mehman Sovetoğlu Əliyevin həyat yoldaşı Aynura Əliyeva və Şəhidin qızı Nurani Əliyeva ilə görüşüb. Axar Nöqtəsi xəbər verir ki, millət vəkili şəhid mədəniyyət işçisinin ailəsinin qayğıları ilə maraqlanıb. Qəndirə Paşayeva xatırladıb ki, əsgərlərimizin qəhrəmanlığı sayəsində düşmənə ağır zərbələr endirilib, şəhidlərimizin intiqamı alınıb. Əziz Aynura xanım, sizin Tərtər Şəhər Uşaq Musiqi Məktəbinin müəllimi olmuş həyat yoldaşınız vətən müharibəsi zamanı Ermənistan silahlı qüvvələrinin Tərtərdəki mülki yaşayış məntəqələrini, döyüş sahəsindən uzaqdakı mülki obyektləri ağır silahlardan atəşə tutması nəticəsində şəhid olub. Rəşadətli ordumuzun fədakarlığı sayəsində torpaqlarımız, o cümlədən tarixi mədəni abidələrimiz, mədəniyyət müəssisələrimiz, tapınaqlar Ermənistan işğalından azad olunub. Xalqımızın 30 illik həsrətinə son qoyulub. Şəhidlərimizin ruhu şad olub. Şəhid mədəniyyət işçisinin ailəsinə Mədəniyyət Komitəsi adından məktub təqdim edilib. Aynura və Nurani Əliyevalar səmimi görüş üçün komitə sədrlərinə təşəkkür ediblər. Ötən gün bir qazimizi ziyarətə getmişdik. Onun danışıqlarından ermənilərin nə qədər alçaq, xain və hiyləgər düşmən olduğunu bir daha anladım. Axar Nöqtəsi xəbər verir ki, bu sözləri tanınmış hüquqşünas Fərhad Mehdiyev qeyd edib. O bildirib ki, ermənilər 10 noyabr bəyanatına uyğun olaraq Ağdam rayonunu boşaldanda səngəri minalayıblar. Vüqar Ayazoğlu İbrahimov səfərbərliklə müharibəyə qatılmışdı. Ağdam cəbhəsində qulluq edirdi. Orada da mövqedəyişləri baş tuturdu. Ermənilər Ağdama boşaldanda bir səngərə 35 ədəd MPM minası döşəyib. Əskərlərimiz əraziyə daxil olanda əvvəlcə Vüqar minaya düşüb. Tərpəmək istəyəndə isə digər ayağı da düşüb. Onu həmin səngərdən çıxarmaq istəyən hər iki dostu da minaya düşüb. Vüqar ayaqlarını itirib, əsgər dostlarının ayaqları qopmasa da sümükləri qırıq-qırıqdır. Bir yerdə döyüşdülər, bir yerdə yaralandılar, bir-birini atmadılar. Fərhad Mehdiyev qeyd edib ki, vəhşi düşmən bu terrorçu əməlini müharibə bitdikdən sonra həyata keçirib. 11 yanvarda Moskvada Azərbaycan və Rusiya prezidentləri, erməni başnaziri birgə bəyanat imzalayıb. Həmin razılaşmanın mahiyyətinə uyğun olaraq fəaliyyət davam edir. Doğrudur, hər iki tərəfdə bu prinsipləri pozmaq istəyəndə olanlar var. Belə səslər artmağa başlayır ki, prosesi dayandırsınlar. Amma bu prosesi dayandırmaq olmaz. Proses irəliləməlidir. Bölgədə sabitliyin bərpa olunması üçün bütün tərəflərin artıq yeni reallığı dərk etməlidir. Xüsusən də Ermənistanda bu prosesə daha diqqətlə yanaşılmalıdır. Pravda Nöqtəsi xəbər verir ki, bunu Böyük Qurtuluş Partiyasının sədri, millət vəkili Fazil Mustafa deyib. Partiya sədrinə görə bu məsələlərdə ciddi işlər görülməlidir. Azərbaycan tərəfində də sosial şəbəkə segmentində xarici kəşfiyyat ümumiyyətlə prosesin təhrif olunmasına çalışılır. Təəssüf ki, xeyli sayda azərbaycanlı subyektlər bu prosesdə iştirak edir.
xüsusilə də Rus sülh məramları məsələsini qabartmaqla Rusiya ilə münasibətləri pozmağa cəhd edilir. Bununla bağlı hər hansısa çağırışlar hədəf götürülür. Çünki bu qərbdən gələn xüsusi bir təlimatdır. Bu təlimatda da siyasətdən anlayışı olmayanların çoxusu güya millətçilik adı altında buna rəvac verirlər. Bu mərhələdə Rusiyanın da mövqeyindən müəyyən dərəcədə istifadə etməliyik. Rusiyanın bu prosesdə hər hansı şəkildə Ermənistan tərəfə yönəlməsinə imkan verilməməlidir. Millət vəkili Rusiya ilə münasibətlərdə daha irəliyə yönəlmiş hədəflərin seçilməli olduğunu söyləyib. Türkiyə sülh məramlarının ölkədə fəaliyyətinə tam şərait yaradılmalıdır. Bununla tam qarşılıqlı nəzarətin olması mümkün olacaq. Ona görə də bölgədə ümumiyyətlə prosesin əngəllənməsinə çalışan qüvvələrin qarşısı alınmalıdır. Bununla qələbəmizin nəticələrini irəlilətmək olacaq. Fazil Mustafaya görə bu proses uğurla davam edəcək. Hər hansı bir şəkildə çətinliklər, müəyyən insidentlər olsa da bu başa çatdırılmalıdır. Çünki əsas bizim tərəfimizdədir, bunu itirməməliyik. Bu baxımdan da baş nazirlər müavinlərinin görüşü artıq sistemli xarakter alacaq. Konkret olaraq martın 1-nə qədər əməkdaşlıqla bağlı layihənin təqdimatı olmalıdır. Bundan sonra daha aydın gedişat görünəcək. Naxçıvanla kommunikasiyaların açılması ən vacib məsələlərdəndir. Bunun həlli digər bəndlər üzrə prinsiplərin işlək hala gəlməsinə, bölgənin iqtisadi maraqları üçün tam açılmasına xidmət edəcək. Deputat son vaxtlar İranın da bu istiqamətdə fəallığına diqqət çəkib. Bu yaxşı bir haldır, çünki İran prosesdə digər dövlətlərlə birlikdə normal iştirakçı olmaq istəyir. Arzulanan da odur ki, Türkiyə, Rusiya, İran, Gürcüstan, Ermənistan eyni vaxtda bölgənin iqtisadi dayanıqlı hala gəlməsində iştirakçı olsun.